Hamza selam dostlar, Ağıl Küpü kanalına hoş geldiniz. Ben bugün sizlere Çin'den aldığım ve ne olduğunu bilmediğim eşyamı göstereceğim. Ben böyle bir eşya almamıştım aslında ve bunun ne olduğunu da bilmiyorum. Aslında bilirim. Yalandan diyelim, bilmiyorum. Bunun ne olduğunu bilmiyorum. Bir tane de ki burada bildiğim bir şey. 64'lük kart var. Birinci olarak bunu açacağım. Bu sürpriz olsun bu. Ve bizim muhteşem karanlık kızla. Öyle bir iş olabilir zevkli geldi. Şimdi daha yakıştı. Buradan bir başını keseceğim bunu. Ortadan promo. Karambit'i çok seviyorum. Bu da bizim 64 GB'lık kartımız. Yanında ise bir tane balaca hediye kimi koyuyorlar bunu. Gelin indi bunu açar. Niye böyle koyuyorsunuz bunu? Açmaya yer koymuyorlar. Evvelki aldığım satıcılar daha yakışıydı. Buna bakar. Baktığımızda. Bir tane böyle kesik attım arkadan. Bakırak 64 almışıq. Bu bəzən 68 GB'ı qədər göstərə bilir. Bəzən. Deyə bilmədim. Bunu çox çətin oldu çıxarmağımız. Və budur. Açıb qutara bilmədim. Bunu neynəmsiz siz belə deyin? Bir xəzinə gizlətiblər. Açıl qutar da. Ay Allah, ürəyim patladı. Möhürləyib satıcı bunu. Hava işləməsin ev içində. Kart getdi. Taptım kartı. Kartımız budur. Hiçbir cızığı falan yoktu. Ultra. High speed. Yani bu yalandır, bu bilirim. Yazma suretleri. Biraz aşağı olur. Ay, ben üzümü yerine koyayım. Ay neyse, gösterebilmeyeceğim. Bu odaklanma kamera. Bu da ki bazı kameraları takmak için olan giriş gibi bir şeydi yani. Yani kompüterinizde takabilirsiniz bununla. Bunu ben çok istifade edemiyorum. 3-4 tane var belki bundan bende. İndi ise keçek en süperler. Bunu keseceğim, indireceğim. Ben... Çok güzel paketliyorlar bu nedirse. Hediye olarak gelip AliExpress'ten. Ama çok güzel korumalar var bunun, yani paketin çok güzel korunması var. Baştan bir tane böyle. Bismillahirrahmanirrahim. Heyecanlandım. Sizi hakikaten heyecanlandım çünkü açık kurtarabilmiyorum. Bunun ne olduğunu diyeceğim size indi. Hamınız şokta olacaksınız. Geçen defa hatırlayırsınızsa videonu yanlışlıkla silmiştim. Hele bir o günkü hüznüm bunun bana gelmesini sağladı. Neye benziyor bu? Gözlerin bir dakika. İki tane kamera. Birini, bak, sadece birinin kıymetini verdim. Ben bunu almıştım.
Ama bu da geldi. Nece oldu diyeceksiniz size, hiç özüm de bilmiyorum. Birazdan araştıracağım, nece olduğunu bakacağım. Belki de bunu bana... Dostlar, size diyeceğim neler çıkıpsa içerisinden kutunun. Şimdi rahatlıkla biz öz videomuzu çekebilerek. Buraları bir yığıştırım ben. Kartı ara attım sonra hiç sevincimden bilmiyorum. Bunları bura koyak. Kartı da kamera için almıştım sadece bu pultları da. Hatta bu tarafa. Hamsun atak. İndi ise keçek kameranın içeriğine. Bir gördüğünüz gibi tripod başlığı. Tripodun ise kıçı buradadır. Yani tripodun aşağı hissesi. Azerbaycanca da açacağım ona göre de. Üzülü hesap edin. Yani her şeyin adını tam tercüme edebilmeyeceğim İngiliz dilinden. Ona göre diyorum. Bu tripodumuzdu. Bu formada. Bundan iki tane de dediğim kimi. Biri budur. Birinci. İkinci olarak ise başlık. İki tane başlığım oldu artık. Çok sevinirim buna. Bu başlık. Gördünüz. Bir tane ihtiyat ise. Hoppa. Tuttum. Bu ihtiyat ise çok izah edebilmeyeceğim size. Sadece bunları diyeyim. Onu da diyebilmeyeceğim hiç. Bu kalsın burada. Burada bir tane de batarya. Əlavə ehtiyat bateriya, bir dənə ehtiyat isə bateriyanın yerinə qoyun. Çünki keçən dəfəkini açdım, hər şeyin yerinə qaçışdırmışdım. Bir dənə bunun atlığı, bir dənə. Baxınız. Keçən dəfəkini tam içeriğini yaxşı eləyə bilməmişdim videonun. Ona görə də tezdən çəkəcəm bunu yenə də. Sizə yenə də deyim, zarafat etmirəm. İkincisini də içərisində göstərim, sizə kameram var. Baxın. İki tane kamera geldi. Gördünüz mü? Yani yalan demirəm. Bu gerçek bir videodur. Bu velosipedinize bağlamak için olan bir eşyadır. Burada velosipedinizin rolunu keçirirsiniz. Ve burada da siz öz kameranızı yerleştirirsiniz. Bitti bu kadar. Yani buraya. İndi ise bu sizin öz maşınınızı yerleştirmeniz için olan bir küçük bir ne bileyim nedir. Yapışkanlı bir şey dəxi. Çünkü Azerbaycancasında bilmirəm nə deyilirsə. Düz İngilizcəsində də bilmirəm heç. Belə bir şeylərdir. İki dənə göndərildi bundan da. Burada yenə ehtiyac hissə olaraq bunun atlığı. Bir dənə də atlıq. Bir dənə bunları bağlamaq üçün olan əşya. Bir dənə USB kablosu. Görürsünüz. Onsuz da bir dənə var. Ona görə də çox da istifadə etmək istəmirəm ikincisini. Əgər dostlar, kanalım 3000 aboneyə çatarsa, 3000 deməyim. Çünki çox bağlı bir əşyadır. Kanalım 5000 aboneyə çatdıqda sizə bir dənə bu kameradan hədiyə edəcəm. O da çox uzun müddətdən sonra olacağına görə tezini alıb göndərəcəm. Onsuz da 12 günə gəlir bu kamera. Yəni biri 12 günə gəldi. Diğeri ise 18 güne geldi. Yoksa 19 güne geldi. Dəqiq bilmiyorum. Axır geldi. Tez gel. Bir tane belə. Kameramızı hələlik keçmək. Kameranı onsuz da sizə bir dəfə izah etmişəm. Burada ise siz öz kameranızı daşıdığınızda zədələməyin deyə bir tane bundan qoyublar. Və yaxud da mən bunu səhv başa düşmüşəm. Bu keçən dəfəki bir paketdən ibarət idi. Bu dəfəki olmamış, paket olmayıb. Ataq bunu da. Burada keçən dəfəki ilə eyni kameranın günəşdən qorumaq üçün olan qapağı. Bunlar harada yapışdırmaq üçündür kameranı. Bir dənə yenə, oha bunda daha çoxdur. Nə qədər sticker var burada. Burada sizin kameranı bir yerlərə bağlamaq üçün, sabitləmək üçün olan kiçik adların dəqiq bilmədim eşyalar. Oo, çox gözəl. Keçən dəfəkində ip idi. Bu səfərki isə bir dəmir göndərir. Baxın. O birini də göstərəcəm sizə indi. O biri ip idi.
Aa yok, yanlış demişim. O da denmeliydi. Bunun necə istifadə olunduğunu heç bilmirəm. Bu çox heyecanlı əllərə məsələyir bax. Çox heyecanlıyım. Çünki havai bir kameradır. Dəyəri isə 90 manatdır. Mən bu isə bunu ucuz almışam. Bu isə bildiyiniz kimi bunun qoruyucu şüşəsi. Yəni ehtiyat hissi olaraq qoruyucu şüşəsi. Bir dənə burada şarj start bu Azərbaycancasını bilmədiyim bir şey. Yəni bateriyalarınızı bura qoyursunuz. 2 dənə bateriya yoxdur. İkisini də bura qoyursunuz və doldurursunuz. Neyse. Bunu da keçək. Burada isə kiçik kitabcığı var. Özünüz də buradan baxa bilərsiniz nələr nə işə yarayırsa. Videonu dayandıraraq rahatça izləyə bilərsiniz. Bu isə kameramız. Gəlin gelatinini sökək. Çox süper. Çox heyecanlıyam. İndi isə kameranı bunun içindən çıxarmaq istəyirəm. Bunu heyvan kimi sığıblar satıcı varsa. Ona görə də kameranı çıxara bilmirdim. Bu isə bildiyiniz kimi su altı çəkilişlər və yaxud da kameranızı hər hansı bir zədə almaqdan qorumaq üçün bir qapaqdır. Bu arada dostlar, keçən videonu izləməmisinizsə, bu sağ tərəflərdən ya və yaxud da sol tərəfdən çıxan keçən videonu linkinə basaraq o orada aldığım kameraya da baxa bilərsiniz. Yəni ki, sizi aldatmadığımı inandırmalı. Bəh, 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 nə gözəl səsi var. Çünki müftədir. Neysə, yandıraq kameramızı. Bu arada dostlar, qabağındakı səsindən zəhlimdir. Qabağındakı bu böyük knopkaya basaraq siz öz kameranızı yandıra bilərsiniz. Bu arada mən fleşkanı taxım. Yenidən yandırım. Fleşkanı taxdığınızda yenidən yandırmaq məcburiyyətində qalırsınız. İndi dostlar, mən bunun ayarlarını... Ay, videonu başlattım. Ayarlarını gedim. Aha, tapdım ayarlarını. Keçən dəfə də itirmişdim təmiz. Dilini öncəliklə Türk dilinə qoyacağım. Və bu zəhlə tökən səsi bağlayacağım. Tit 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 diləməyə heç xoşuma gəlmir. Bitti. İndi isə panel koruma nə idi? Döndürmək 380 bir frekans közünürlük. Bunları keçək. Film boyutuna gələk. Yenə bu problemi yaşayıram. Burada gördüyünüz kimi video keyfiyyətini ayarlaya bilmirəm. Video keyfiyyətini ayarlasam 720-də çəkəcəm və YouTube-a videonu daha rahatlıqla buraxa biləcəm. Amma eləyə bilmirəm. Kartı çıxardığı da olur bir də. Və dostlar, kamera bildiyiniz kimi budur. Videosunu çəkmişdim, sadəcə telefon açmadığı üçün mən bunu montajda istifadə eləyə bilmədim. Bildiyiniz kimi telefonum J5 idi və onu satdım. Bu videoda çəkdiyim telefon isə qardaşımın telefonudur. Yaxında təzə telefonun videosu gələcək və siz üçün telefonlar haqqında bəzi məlumatlar da verəcəm. İnşallah. Nəsə dostlar, videonun sonuna gələk yavaş-yavaş. Qaça-qaça geçsək yıxları. Və dostlar, videonun sonuna gəldik. Kanalıma abunə olmağı və videoma like atmağı unutmayın. Və siz yorumlarda gələn dəfə hansı əşyanı almağımı istəyirsinizsə, AliExpress linklərini açıqlama yorumlar hissəsinə ata bilərsiniz və mən onları incələdikdən sonra sizin üçün daha yaxşı satıcıdan və daha əlverişli, ucuz qiymətə tapıb sizə videoda göstərəcəm. Dedim ki, bəlkə sizin daha xeyrinizə olan işləri edim. Ona görə də belə bir şey eləmək istəyirəm.
izlediklerinizi gözleyerim. Sağ olun, sağlıcakla kalın.